Ötən günün statistikasına əsasən koronavirusa yoluxanların sayının sağalanlardan çox olması ciddi narahatlıq doğurur. Belə ki, xəstəliyə yoluxanların sayı 87, sağalanların sayı isə 70 nəfər olub. 17 say fərqi ilə üstünlüyün olması həyəcan təbilinin çalınmasına işarədir. Şübhəsiz ki, bu amilə təkan verən əsas məsələlərdən biri koronavirusla bağlı yumşalma tədbirlərinin görülməsi səbəbindən əhali arasında yaranan arxayınlıqdır. Unutmayaq ki, dünya bu bəladan hələ tam qurtulmayıb. Virusun dəfələrlə mutasiyalara uğradığını nəzərə alsaq, xəstəliyə qarşı qeyri-həssas münasibətin təhlükəli olduğunu demək olar. Qeyd edək ki, bir müddət əvvəl ilk dəfə Hindistanda qeydə alınan koronavirusun Delta Plus adlı yeni ştammı sürətlə yayılmaqda davam edir. Ümumdünya Səhiyyə Təşkilatı isə bir neçə gün öncə keçirilən brifinqdə Delta koronavirus ştammının 92 ölkədə qeydə alındığını açıqlayıb. Bu ştammın qonşu Gürcüstanda, İranda, Rusiyada qeydə alınması ölkəmiz üçün real təhlükəyə çevrilib. Qardaş Türkiyə isə ölkə ərazisində koronavirusun delta variantının yayılmasının qarşısını almaq məqsədi ilə 6 ölkə, Bangladeş, Braziliya, Cənubi Afrika, Hindistan, Nepal və Şirilanka ilə uçuşları dayandırıb. O ki, qaldı ölkəmizdəki duruma, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyindən verilən məlumata görə, bugünə kimi Azərbaycanda Hindistan ştammı rəsmi şəkildə qeydə alınmayıb. Mövzu ilə əlaqədar Real TV-yə açıqlama verən Milli Məclisin Səhiyyə Komitəsinin üzvü, millət vəkili Müşfiq Məmmədlinin sözlərinə görə yoluxmanın sayındakı nisbi artım, qonşu ölkələrdəki epidemioloji vəziyyət əhali arasında rahatlığa əsas verməməlidir. Çünki biz hər birimiz həm qoruyucu tədbirlərdən istifadə etməliyik, həm də epidemioloji vəziyyətin yaxşılaşması, yumşaldılmalara gedilməsi heç də bizi arxayınlaşdırmamalıdır. Çünki bu arxayınlaşmalar qoruyucu tədbirlərin arxa plana keçməsinə səbəb ola bilər və xüsusən də sonrakı zamanda yoluxmaların sayının artmasına gətirib çıxara bilər. Delta ştammı ilə yoluxmalar həddən artıq sürətlidir və xüsusən də qonşu ölkələrdəki bu prosesə diqqət yetirsək, o zaman çox diqqətli olmalıyıq. Diqqətli olmağımız nədən ibarətdir? Biz vaksinasiyada yaxından iştirak etməliyik. Çünki vaksinlənmiş insanların hətta mutasiya uğramış ştamlara qarşı da immuniteti yüksəlir. O cümlədən də təmaslarımızdakı qoruma tədbirlərinə diqqət yetirsək, müsbət epidemioloji vəziyyətin daha da yaxşılaşmasına hər birimizin bir payı olar, bir dəstəyi olar. Ştamın təsirini azaltmağın əsas yolu isə vaksinasiyadır. Qeyd edək ki, Azərbaycanda COVID-19 əleyhinə peyvənd olanların sayı 73.206 nəfər olub. Birinci mərhələ üzrə vaksinasiya olanların sayı 35.185, ikinci mərhələ üzrə vaksinasiya olanların sayı isə 38.021 nəfərdir. Delta ştammının əlamətlərinə gəlincə, Delta ştammında əlamətlər nisbətən ağciyər ağırlaşmalarının daha sürətli və daha total, yəni yayılmış formada getməsinə səbəb olur və İkinci məsələ ondan ibarətdir ki, yoluxmasının sürəti, yəni inkubasiya dövrü, həm yoluxma sürəti, həm də xəstəliyin başlama müddəti çox qısalır. Qısa bir zaman ərzində kütləvi yoluxmaya gətirib çıxarda bilir və prosesin qısa bir zaman ərzində şiddətlənməsinə gətirib çıxara bilir. Delta ştammı bundan öncəki bizim qarşı-qarşıya qaldığımız koronavirus infeksiyasındakı gedişindəki kliniki fərqlər bundan ibarət. Yəni, qripə bənzəyən ştammın əsas əlamətləri baş, boğaz ağrısı, burun axıntısı, bəzən də öskürəkdir. Alimlər bu ştamda eşitmənin itirilməsi əlaməti ilə qarşılaşdıqlarını da bildiriblər. Qeyd olunur ki, bu ştam xüsusən gənclərdə ağır qrip keçirmə hissi yaradır. Bu ştamın əsas xarakterik xüsusiyyətlərindən biri hüceyrələrə sürətlə nüfuz etməsidir. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatı Deltanı COVID-19 mutasiyaları arasında təsbit edilən ən yoluxucu variant adlandırıb.